Ömer de 5. polis bölmesine, Binəqədi 5. polis bölmesine şikayet edib ki, mən bunun yerini zəbt eləmişəm və polisə müraciət edib ki, bu haqda tədbir görüm. Kanalımıza müraciət edən Binəqədi rayon sakini Əyyub Həziyev bildirir ki, o bir neçə qonşusu ilə birlikdə binanın qarşısına ağac əkiblər. Bundan sonra bir nəfər şəxs gələrək o yerin ona məxsus olduğunu və oranı zəbt etdiklərini bildirərək polisə müraciət edib. Şikayətçi deyir ki, Binəqədi rayon 5-ci polis bölməsinin təhqiqatçısı Yalçın Zeynalov adlı polis əməkdaşı onu təhqir edərək otağından qovdu. O bununla bağlı şikayət etsə də heç bir nəticəsi olmayıb. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən işlədir. Binəqədi rayon 7-ci mikrorayon Abay Kunanbayev küçəsi 72-də yaşayıram. Bir neçə vətəndaş tərəfindən binanın həyətini setka ilə hasara aldıq, ağac əkdik. İndi bir nəfər deyir ki, mən buranı almışam və məni də məni də 5-ci polis bölməsinə, Binəqədi rayon 5-ci polis bölməsinə şikayət edib ki, mən, deməli, Həziyev Əyyub bəylər oğlu onun yerini zəbt eləmişəm və polisə müraciət edib ki, bu haqda tədbir görüm. Mən də getmişəm polisə, Zeynalov Yalçın adında bir nəfər təhqiqatçının qəbulunda olmuşam və o da məni təhqir eləyib və məni təhqir eləyib otaqdan qovub. Bu barədə mən Daxili İşlər Nazirliyinə, deməli, müraciət eləmişəm. Daxili İşlər Nazirliyi mənim ərizəmi göndərib, deməli, Karl Marx tərəfdə yerləşən təhlükəsizlik xidməti, təhlükəsizlik xidmətinə göndərib və təhlükəsizlik xidməti mənlə heç bir əlaqə saxlamayıb. Dünən ayın 5-də o adam yenidən mənə sataşıb və ləyaqətsiz sözlər deyir, əxlaqsız sözlər təkrar eləyir. Mən 102-yə zəng eləmişəm və ərzəmin dalınca, Daxili İşlər Nazirinə verdiyim ərzəmin dalınca getmişəm. Heç bir nəticəsi yoxdur. Bir aydan artıqdır, deməli o təhlükəsizlik, ictimai təhlükəsizliklə mənim ərzəm yatır. Heç bir şey yoxdur. Dəfələrlə mən getmişəm, 102-yə zəng eləyəndən sonra 5-ci polis bölməsində ərizə ilə müraciət eləmişəm. Heç bir nəticəsi yoxdur. 5-ci polis bölməsi həmin adamı deməli müdafiə eləyir. Binanın deməli həyətini götürüb orada xoruz saxlayır. Səhərə kimi xoruzun səsi qoymur yataq. Dəfələrlə mənə sataşıb. Bir neçə il bundan qabaq 3 nəfər birlikdə bıçaqla mənim həyətdə üstümə düşdülər, içkili vəziyyətdə. Mən də bıçağı ondan aldım. Deməli bir polis Binəqədi rayon polis deməli Upravleniyası idarəsinə müraciət elədim. Emin Eminov adında bir nəfər deməli müstəntiq o işə baxırdı və o adama heç bir iş, heç bir gözünün üstə qaşın var deyən olmadı. Belə ki, Binəqədi rayon polis idarəsi o adamı müdafiə eləyir. O adam da deyir, mənim qaynım KKB-də işləyir, dövlət təhlükəsizlik xidmətində işləyir və mən loturuq eləyəcəm və mənə heç kim heç nə deyə bilməz. O adam dəfələrlə polislər aparır, kiminsə üzünə durdurur. Nə bilim, belə-belə işlərlə məşğuldur. Polislər aparır, gətirir, polisə işləyir. Bir növ, xahiş edirəm, mənim başqa çıxış yolum yoxdur. Neçə illərdir, o 2010-cu ildən mən şikayət edirəm, heç bir nəticəsi yoxdur. Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.